44 günlük vətən müharibəsində Azərbaycan xalqı yumruq kimi birləşərək bütün dünyaya öz torpaqlarını işğaldan azad etmək iqtidarında olduğunu göstərdi. Müəllimindən həkiminə, mühəndisindən idmançısına kimi bir çoxları silaha sarılaraq haqq savaşına yollandı. Vətənin dar günündə döyüşlərə atılanlardan biri də mens fizik üzrə Azərbaycan çempionu Şəhid Muxtar Qasımlı olub. Bir çox şəhid ailələrinə olduğu kimi Yaşad Fondu Şəhid Muxtar Qasımlının ailəsinə də dəstək göstərib. Şəhidimizin atası deyir ki, orduya könüllü yazılan Muxtarın yüksək fiziki göstəriciləri döyüşlər zamanı ona çox kömək olub. İdmana marağı təbii ki biz tərəfindən, mən tərəfindən oldu. Uşaqlıqdan çalışırdım onu həmişə, məsələn, topdu, ondan sonra boks əlcəkləridir, bəlkə 3 yaşından olan həmişə olub. Çox erkən yaşda da bu, bizim yaxında kickboks zalı var, o zala yazıldılar. Oğlum çox əzimkar, çox zəhmətkeş, çox özü üzərində işləyən bir uşaq idi. Onun yarış prosesləri, yarışa hazırlaşan vaxtı onun o prosesləri çox ağır keçirdi. Muxtar demək olar ki, 6 saat, 7 saat, bəlkə də ondan da çox idman eləyirdi. Muxtar həm də işləyirdi. O bütün gününü özü proqramlaşdırırdı. Mən plan saatda işdə olacağım, evə gələcəm, istirahət eləyəcəm, ondan sonra idman eləyəcəm. Qandırma mərasimində iştirak etmək üçün Muxtar Qasımlı. Bodybuilding ilə yanaşı digər idman növləri ilə də məşğul olan qəhrəmanımız Respublika birincisi kimi ölkəmizi Avropa və dünya çempionatlarında təmsil etməli idi. Lakin pandemiya Muxtarın bu yarışlarda iştirakına imkan verməyib. Heç vaxt demirdi da, bilirdim ki, nəsə bir üçüncü yeri tutub, ondan sonra dördüncü yeri də oldu, bir dəfə tutdu. Və belə ümumiyyətlə o kickboks üzrə də fəaliyyətləri olub, diplomları alıb. Evdə bölüşürdü, biz də istər-istəməz valideyn kimi, valideyn də həmişə sevilirdik də onun fəaliyyətlərini. O dedi ki, mən mütləq dedi, bu birinci yeri almalıyam. Çox sevincli bir səslə dedi ki, mama çox şükür, mən dediyim sözün üstündə durdum, birinci yerə çıxdım, Azərbaycan çempionu oldum. İdmançı həyatından döyüş meydanına atılan qəhrəmanlarımızdan biri də baş leytenant Vüsal Kazımovdur. Döyüşlərə könüllü yollanan Vüsal, müharibədən əvvəl Lənkəran rayon Gənclər və İdman İdarəsinin nəzdində Uşaq Gənclər İdman Məktəbinin direktoru vəzifəsində çalışırdı. Şəhidimizin atası deyir ki, döyüşçü yoldaşları Vüsalın qəhrəmanlıqlarından danışanda oğlu ilə qürur duyur. Dillər ki, məlim. Siz narahat olmayın, siz fəxr edin ki, belə bir oğul böyütmüşsünüz. Çünki döyüş vaxtlarında orada hər hansı bir təpəlikləri, müəyyən bir üstün, yuxarı yüksəklikləri deyir, haradasa bizim ordu azad eləyəndə ora bayrağı məsələ Vüsalın komandası sancırdı. Vüsal başda olmadı, o bayrağı Azərbaycan bayrağı. Mən bundan artıq daha qürur hissi ola bilməz. Şəhid atası bildirir ki, Yaşad Fondu hər zaman Vüsalın ailəsini diqqətdə saxlayır. Xüsusi qeyd eləmək istəyirəm ki, Yaşad Fondunun da demək, şəhid ailələrinə, yəni xüsusən bizim ailəmizə demək, qayğısı, diqqəti göz qabağında idi və hər dəfə istər maddi yardımdan, istərsə də mənəvi dəstəklə bizim ailəmizi də diqqətsiz saxlamadı. Vətən müharibəsində ümumilikdə 478 idmançı döyüşüb. Onlardan 54-ü torpaqlarımız uğrunda gedən döyüşlərdə şəhid olub.